Bəs məni kim başa düşəcək, hə? Kim başa düşəcək məni? Bir dəqiqə, mən hamıdan şübhələrim, başa düşdün məni? Hə, deməsən ki, mən götürmüşəm? Ayıb da olsa, utanmırsan sən? Başa düşmədim, qardaş. Mən götürmüşəm pulu. Nə demək istəyirsən? Demək istəyir ki, Aysel götürüb pulu. Arzu özlə mənə baxma, mənim içində xəbərim yoxdur. Anaya oğru deyən nankör, nankör evlad! Mən əxlaqlı, namuslu və təmiz adamam. Yəqin ki, məndən şübhələnmirsən, hə? Pulun itməyən ən çox pis olan kimdir? Arzu! Nədir, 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 nədir? Öldürməyin, öldürməyin! Arzular. Bazar günü, saat 19:00-da, Xəzərdə.